Formula 1 Azərbaycan Qran Prisinin ilk ulduz müğənnisinin adı açıqlanıb. Bakı Əməliyyat Komitəsinin Marketing və Kommunikasiyalar Departamentinin rəhbəri Nigar Arpadaray bildirib ki, ulduz müğənnilər seçilərkən təkcə azərbaycanlılar yox, xarici qonaqlar da nəzərə alınır. Türkiyənin tanınmış bir ulduzu və dünyada sevilən və tanınan Tarkan Bakıda olacaq. 23 iyun tarixində Tarkanın konsertini bileti olan insanlar izləyə biləcəklər. Əminik ki, Tarkan sevərlər tək Bakıda deyil, həm bütün MDB regionundadır, həm bütün dünyadadır, Almaniyadan çoxları gələcək. Və yaxından gələn 2 həftə ərzində biz növbəti 2 ulduzumuzu da elan edəcəyik.